Salam əziz Cəlilabadlılar. Cəlilabadın mərkəzində, bağın yaxınlığında 3 otaqlı həyət evi kirayə verir. Qiyməti 250 manatdır. Hər bir şəraiti var. Bir salon aşağıda, 2 yataq otağı yuxarıdadır və hamam evin daxilindədir. Sanitar qovşağı həyətdədir. Keçək evi ətraflı göstərək. Burada evin salon hissəsidir. Bir dənə skrat var burada, onu da verə bilərik. Keçək mətbəxi göstərək. Burada mətbəxdir. Paltar yanı soyuducusu var, televizoru var. Bir dənə kondisioneri yoxdur. Keçək ikinci mərtəbəyə. Bura evimizin hamam hissəsidir. Evin daxilindədir. Sanitar qovşağı dediyim kimi həyətdədir. Keçək yataq otaqları ətraflı göstərək. Bura balaca koridordur, dəhliz deyənə. Bura isə yataq otağıdır, spalnadır. İkinci yataq otağı içəridədir, onu göstərək. Qiyməti dediyim kimi 250 manatdır. Evin hər bir şəraiti var. Bir dənə elektron əşyalardan kondisioner yoxdur. Paltar yuyan, soyuducu, televizor bunlar var. Suyu da hökmən suyudur. Kommunal qaydasında bir söz. Qiyməti 250 manat. Kim istəyərsə 050 629 67 57 nömrəsini əldə saxlasın.